Əzizən vətənlər, dəyərli dostlar, siz bilirsiniz ki, mənə son vaxt o buradan debatlara çağırırlar, ne edirlər? Mən sizə dedim o günləri, mövqeyim belədir ki, heydərizmi aradan qaldıraq, ondan sonra istənilən adamla, istənilən televiziyada mən debata çıxmağa hazıram. Amma birinci vəzifəmiz evimizə düşən bu yanğını söndürməkdir. Lakin, nəzərə alaraq ki, Sürət Hüseynov kifayət qədər adamın evini yıxıb və nəzərə alaraq ki, bugün də xalqımıza qarşı çox böyük bir xəyanət tələsirin quruzularından biridir. Bugün də o kimlərin səhəndə istifadə olunur. Mən istirar eləmirəm qətiyyən Azər Firdimdə. Onun ürək istəyən, istənilən TV-də mənim şəxsən haqqımda səslənirdiyi söz fikirlər ki, var, güya mən hakimiyyəti şipyonuya, mənə göndəriblər, nə bilim, xalqımızı məhv eləməyə, güya mən qəhrəmanları, nəsə deyil, xain kimi, xainləri qəhrəman kimi təqdim edirəm. Güya mənə yardım olanların siyasi bundadır, deməli, hükmətdə də var və s. Bu və 4 iyundakı rolu ilə bağlı, istədiyi bütün məsələlərlə bağlı, İstədiyi televiziyada oturub debata üzbəz danışmağa hazıram. Harada istəyir? Hansı televiziyada istəyir? Belə oturub tək qeybət eləmək yaxşı hərəkət deyil, kişi yaxşı hərəkət deyil. Orada da desin, bu burada desin, qətiyyən. Xalq o zaman həqiqətləri biləcəkdir ki, necə biz danışırıq Səyvuş bəylə, Ola bilər ki, o bir şeyi səhv desin, mən düzəldim. Ola bilsin, mən bir səhv deyim, o düzəlsin. Siz də baxıb özünüz qiymət verərsiniz ki, bu adamların dediklərindən hansı daha çox ağlabatandı, hansı həqiqətə uyğunluğu yoxsa, eləcə də Sürət Hüseynov. Sürət Hüseynov, yenə deyirəm, sağ olsun ki, Laçıq Bəmişov onu belə danışdıra bildi, ortağa çıxarda bildi. Çünki hələ də ona inanan, Baxın, təhdiqdə olsa adamlar var. Adam bugün də özün hə tanımıb, deyəsən. Onu dili ilə deyirəm, özün tanımıb hələ. Onun ağlı gedib, Əbülfəz Elçibəyin humanizminə ki, o boyda gənci avtobusda əliyanı güllərətdirib öldürdülər, bu adamı gətlə qoydular baş nazir. Onun ağlı gedib o dövrə. Mən amma təklif edirəm. İstənilən televiziyada, hətta buradan Laçıq Məmişova da müraciət edirəm. O, Laçıq Məmişov çox gözəl dokumentalist bir jurnalistdir. Əslində, baxsaz, Sürət Hüseynov ifşələnmək üçün heç bir dokumentə sənədə ehtiyac olmadı. Elə özü canlı dokumentdir, çıxatdı efirə, bitirdən şey. Amma bizim apardığımız işə mani olma niyyətindən yox. Hörməti Laçıq Məmişov. Sürət Hüseynov dedikləri ilə bağlı, şəxsən mənim ünvanımı səsləndirdiyi o iddiamlarla bağlı, mən Laçıq Məmişovun efirində də Sürət Hüseynovla üzbəüz gəlməyə hazıram. Təşəkkür edirəm, Səyavuş bəy də öz mövqeyini dedi. İstər Səyavuş bəy, istər mən harada desəz, hansı kanalda desəz hazırıq. Buyurun.